Təmin olsun. Allah evinizdə çox mübarək eləsin. Çox sağ olun. Şərl olsun. Özə gözəl bir gündə. Dünya Azərbaycan həmrəyli günü və yeni il münasibəti ilə cənab prezidentiniz bax bu evdiki sizə hədiyə edir. Ona görə də mən bu hatarı sizə verir, sizə təbrik edirəm. Çox sağ olun. Çox sağ olun. Allah köməyiniz olsun. Hüceytimiz də var olsun. Sağ olun. Sağ olun. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən şəhid ailələri, müharibə əhliləri üçün Respublikamızın bölgələrində iş edilən fərdi yaşayış evlərinin bir neçəsi Dünya Azərbaycanlılarının Həmrəli günü və Yenil Bayram ərəfəsində Ağcabəd rayonunda sahiblərinə təqdim edilib. Rayonun Yuxarı Qiyamətdinli, Aran Şahsevən, Təzəkənd, Kürdlər, Hacıbədəli kəndlərində keçirilən mərasimlərdə çıxış edənlər ölkəmizdə Qarabağ müharibəsi veteranlarının, əlillərin və şəhid ailələrinin sosial müdafiəsinin gücləndirilməsi, onların mənzil-məişə şəraitinin yaxşılaşdırılması sayəsində həyata keçirilən tədbirlərdən danışıblar. Bildirilib ki, Respublikamızın hər yerində olduğu kimi Ağcabədi rayonunda da Qarabağ müharibəsi əlilləri və şəhid ailələri hər tərəfli dövlət qayğısı ilə əhatə olunub. Bu kateqoriyadan olan insanlar üçün İndiyədəy rayonda 16, 24 və 36 mənzilli yaşayış binaları həmçinin 35 fərdi ev istifadəyə verilib. 2019-cu ildə isə rayonda Qarabağ müharibəsi əlilləri və şəhid ailələri üçün 20 fərdi ev inşa edilib. Yeni fərdi yaşayış evi ilə təmin olunan müharibəliləri və şəhid ailələrinin üzvləri onların sosial müdafiəsinin gücləndirilməsinə göstərilən yüksək diqqət və qayğıya görə bayram ərəfəsində yeni mənzillə təmin olunmalarına görə Prezident İlham Əliyevə minnətdarlıqlarını ifadə ediblər. Sonra mərasimin iştirakçıları mənzillərdə yaradılan şəraitlə tanış olublar. Çox xeyir versin, çox mübarək olsun, gözəl bir gündə. Dünya Azərbaycan həmrəli günü, qarşıda gələn yeni bayram münasibətində sizi təbrik edirəm. Bu evinizdə sizin üçün şərli olsun, rızlı, bərəkətli olsun. Can sağlığından, nəvələrlə birlikdə yaşayarsan, hasarlarını təqdim edirəm sizə. Çox sağ ol, çox var ol. Allah birinci prezidentimizin bayrağını geləsin, sizi də var eləsin, onun ailəsi ilə birlikdə uzun ömür, can sağlığı. Keçin sən, keçin. Üç şəhidim var, şəhid ailəsiyim. Qaynatam, qaynım, yoldaşım şəhid olub. İndi prezidentimizə dərin minnətdarlığımı bildirirəm, təşəkkür edirəm. Ona görə ki, mənim evim yoxdur, mənə ev verdi. Allah onun canını sağ eləsin. Bu yeni ildə də ona yeni-yeni, təzə-təzə qəşək belə günlər arz edirəm. Yoldaşına da təşəkkür edirəm. Mehriban Əliyevə. Biz aynaya səksən. İlham Əliyevə.